Həqiqətən də xatırlatdığınız hər iki fakt dəhşətlidir. Mən hər biri haqqında danışmaq istəyirəm əlbəttə ki. Əvvəla bu Mərkəzi Banka yeni binanın tikilməsi ilə bağlı. Lütfən bu məsələyə hər necə olsa pulu bizə verməyəcəklər deyib keçməyin. O da xüsusi xidmət orqanlarının ortalığa atdığı tezisdir. Niyə görə sizə verilməsin ki? O pul millətin puludur. Və görün necə israf edilir, necə oğurlanır. Bu ölkədə paytaxt Bakıda ən yaxşı binalardan biri Mərkəzi Bankın binasıdır. Ümid edirəm ki, hamınız tanıyırsınız. Bakının ən gözəgəlimli binalarından biridir və çox da təzə bir binadır. 98-ci ildə 50 milyon dollara tikilib. İndi Azərbaycan hökuməti onu bəyənmiş. Bu aeroport yolunun üstündə gözdən pərdə asmaq üçün, yenə də hər şey görüntü üçündür. Baxın, bax, bundan əvvəl necə danışırdım ki, o güya dünya ölkələrinə humanist məqsədlərlə yardım edirlər, görüntü xatirinə, maska xatirinə. İndi də bu aeroport yolunun üstündə bütün dövlət idarələrinə əlavə ofislər tikirlər, göydələnlər tikirlər ki, o demək aeroportdan Bakıya gələcək qonaqların hamısı mütəəssir olsunlar o binalardan ki, ay nə gözəl inkişaf eləmiş yerdir bu Bakı. Bax, bir dənə bu təəssürat almaqdan ötürü 10 milyarda qədər pul qoyulur o aeroport yolunun üstünə. Demək, neft fondunun binası, SOCAR-ın binası, vergilər nazirliyinin binası və bütün dövlət idarələrinin binalarının hamısını sıraya, deməli, orada yeni binalar tikirlər. Hamısının da gözəl binaları var şəhərin başqa yerlərində. İndi də, demək, Mərkəzi Bank üçün orada 160 metr hündürlüyündə 32 mərtəbəli bina tikirlər. Tikinti hələ də gedir. Yaxşı, bu şəhərin mərkəzində, bu Respublika sarayının qarşısındakı Mərkəzi Bank, keçmiş Milli Bank deyilən binada, onun binası sənə niyə xoş gəlmir? Nəyini bəyənmirsən onun sən? Bax, biraz əvvəl mən danışırdım. Şəhidlərin mütləq əksəriyyəti daxmalardan çıxır. Bu gün Azərbaycanın rayonlarına getsən, evlərin 70-80% keçən əsrin 70-80-ci illərində tikilmiş evlərdir. Demək olar ki, barmaqla sayılacaq 10-15% yeni evlər ola bilər. Bu qədər çətin nimdaş yaşayır azərbaycanlılar. Milyonlarla insan artıq evsizdir. Artıq yeni nəsillər yetişir ki, Azərbaycanda kirayədə böyüyüblər, kirayədə böyüyən valideynlər kirayədən övlad toyu eləyirlər. Təzədən orada böyümüş uşaqlar bir də kirayəyə köçürlər. İkinci nəsil artıq azərbaycanlılar ev eşikdən məhrumdurlar. Milyonlarla insan bu ölkəni tərk eləməyə məcbur olub çörək dalınca. Və indi deməli bunların dərdinə bax, 85 milyon manata başa gəlmiş. Həmin o Mərkəzi Bank binası bunların xoşu gəlmir. İndi bunlara 770 milyon manatlıq 160 metr hündürlüyündə olan yeni bina lazımdır. Bilirsiniz nə qədər böyük vəsaitdən söhbət gedir? Əziz həmvətənlər, mən bu məsələnin üzərində biraz dayanacaq. Bu çox önəmli məsələdir. Bir, müqayisə eləmək istəyirəm Norveçin neft fondu ilə. İndi onu çox vaxt ictimaiyyət arasında pensiya fondu kimi tanıyırlar. Amma əslində neft gəlirlərindən toplanmış pullardır. İndi hal-hazırda orada 1,4 trilyon dollar pul var. 70 ölkədə 9 mindən artıq qabaqcıl şirkətin səhimləri var o fondun əlində. Təsəvvür edirsiniz, 1,4 trilyon dollar və həmin o boyda vəsaiti idarə edən Norveçin neft fondu 3 mərtəbəli binada oturub. 3 mərtəbəli. Çünki onların gözdən pərdə asmaq, izdiham, təmtaraq, nümayiş etdirmək kimi bir dərdi yoxdur. Onların ambisiyası xalqa xidmətdir. Onların ambisiyası zəngin görünmək, gözə kül üfürmək deyil. 3 mərtəbəli binada oturublar və 1 trilyon 400 milyard pulu idarə edirlər. Azərbaycan hökumətindəki korrupsionerlərin Azərbaycandan oğurlayıb apardığı pulların xeyli hissəsi İsveçrədə banklara yerləşdirilib. İsveçrədə. İsveçrənin iqtisadiyyatında bank sektorunun xüsusi rolu var da, bunu bilirsiniz hamınız. İsveçrənin həmin o Mərkəzi Bankı 4 mərtəbəli binada yerləşir. Hətta müəyyən mənada korrupsiyası ilə, gözdən pərdə asmaq cəhdləri ilə Azərbaycanla müqayisə oluna bilən avtoritar Rusiyada belə mərkəz deməli orada Mərkəzi Bank 2 mərtəbəli binada oturub. 2 mərtəbəli. Amma görün,
Azərbaycanın demək mərkəzi bankı üçün 160 metr hündürlüyündə bina lazım imiş. 32 mərtəbəli bina lazım imiş. Və əvvəl başlamışlar 450 milyon manatdan, indi onun büdcəsini qaldırıblar artıq 637 milyon xərcləyiblər, amma deyiblər artıq 770 milyona başa gələr. 770 milyon nə deməkdir? İndi bunu biraz da müqayisə edək bizim gündəlik həyatımızla. Hökumətin rəsmi dövlət proqramına görə, Qarabağın bərpası proqramında nəzərdə tutulur ki, deməli Qarabağda tikiləcək o yaşayış binalarında hər kvadrat metr mənzillər 350 manata başa gələcək. Mən əminəm ki, orada da şişirtmə var və orada da atqat var. Onun tikən şirkətlərinin də qazancı var. Amma hətta bu rəsmi rəqəmi götürsək biz nə çıxır ortalığa? Deməli, məsələn, 85 kvadrat metrlik bir mənzili hesablasaq, 350 hər kvadrat metrin 350 manatdan hesablasaq, bu gələcək eləyəcək 29.750 manat bir mənzilin qiyməti. İndi biz o 770 milyon manatı bölək həmin bu 29.750 manata, yəni 85 kvadratlıq mənzillərə, 85 kvadrat metrlik mənzil pis deyil də, eləmi? Nə qədər insanı xoşbəxt edə bilər belə mənzilin olmağı? Və nə alınacaq? 25.822 mənzilin puludur bir mərkəzi bankın yeni binasına tikilən, demək, tikilməsi üçün ayrılan vəsait. Eşitdinizmi? 25.882 mənzilin pulu. Yuvarlaq götürsək 26.000. 26.000 ailənin problemidir. 52.000 nəfər gəncin problemidir. 52.000 gəncin problemi bir 150-200.000 insanın problemidir ailələrini hesablayanda. Baxın. Deməli 52.000 gənci bax bir addımla, bir hərəkətlə mənzillə həll edə bilərsən problemi, mənzil bağışlaya bilərsən onların hamısına müxtəlif meyarlarla. Hərçənd ki mən məsələn bağışlanmaq demirəm, heç olmasa onlara ipoteka ilə kömək eləmək olar, başqa yollarla kömək eləmək olar. Sadəcə mən miqyası istəyirəm biləsiniz. Miqyası 26.000 mənzilin pulu verilir bu gün heç kimə lazım olmayan bir binaya. Nə qazanacaq bunu tikənlər? Biraz atqat, bir də şan şöhrət. Vəssalam, baxın, görün Azərbaycanı kimlər, hansı motivlərlə idarə edirlər. Bu insanların çıxıb xalq maraqlarından, ədalətdən danışmağa heç bir haqları yoxdur. Heç bir haqları yoxdur. Çünki bu ölkədə insanların bu qədər problemləri var. Baxın, mən bu barədə təkrar-təkrar danışıram. 58-60 min arası bu ölkədə rəsmən təsdiq olunmuş xərçəng xəstəsi var. Qeydiyyata alınmış. Nə qədər də heç gəlib müayinə oluna bilməyib, diaqnozu yazılmamış və qeydə alınmamışlar var. Ürək xəstəliklərinə görə dünyanın ikincisiyik. Yalnız Tacikistana dırnaq arası uduzuruq bu məsələdə. Deməli, ürək xəstəliklərindən ölümə görə Tacikistan, o da bizim dostumuzdur da, təzəcə gəlib bir prezidenti Azərbaycandan. Dünyanın birincisidir, biz ikincisiyik. Balaca bir ölkənin mütəmadi olaraq xərçəng xəstələrinin sayı 60 min nəfərdir. 60 min ailə qan yaş içindədir. Onları dövlət müalicə elətdirmiş. İnsanlar, azərbaycanlılar kütləvi şəkildə uşaqların boyunun qısalması problemini yaşayır. Bir müddətdən sonra ordu üçün əsgər tapmaq çətinliyə çevriləcək. Deməli, İnsanlar, uşaqlar qan azlığından xroniki olaraq əziyyət çəkirlər. Normal qidalana bilmirlər. Normal müalicə oluna bilmirlər. Yediyimiz qidalar, içdiyimiz su heç biri dünya standartlarına uyğun deyil. Xəstəliklər milləti məhv edir. Yoxsulluq milləti məhv edir. Rəsmən beynəlxalq hesabatlara görə Azərbaycan məktəblərinin 31% məktəbdə azlıq keçirdirlər. Ailələrin imkansız olduğuna görə. Onlar normal qidalana bilmirlər. Məktəblərin gizli sorğusu çıxardıq bunu ortalığa. 31% hər 3 məktəbli uşaqdan biri aclıq hissi ilə yaşayır dərsdə olan müddətdə. Yəni, məhz dərsdə olduğuna görə aclı yox, imkansız olduğuna görə aclı yəni. Bu cür biz ölkədə yaşayırıq. Həmin bax o, başqa bir diktatorun idarə elədiyi Belarusda əhalinin 26% pensiyonerdir, Azərbaycanda 11%. Pensiya almağa qoymursunuz, əlillik müavinəti almağa qoymursunuz, iş yeri açmırsınız, gənclər ölkəni tərk edir, 100 minlərlə Azərbaycanlı gənc
gedib Avropa ölkələrində ofisiant olmaqdan ötürü, xidmətçi olmaqdan ötürü, sürücü olmaqdan ötürü fürsət axtarırlar. Ölkəni bu günə qoymuşsunuz, nəyinizə yaraşır ki, bir binanın tikintisinə 770 milyon manat xərcləyəsiniz? Bu, Azərbaycan xalqına qarşı birbaşa hörmətsizlik deyilmi? Azərbaycan xalqına qarşı birbaşa saymazlıq deyilmi? Və sizin sualınızdakı digər məsələ. Bəli, İlham Əliyev bu yaxınlarda öz ailəsinə məxsus olan 8-ci böyük ticarət mərkəzinin, MOL-un açılışını elədi. Bu 8-cidir və rəsmən Paşa Holding-in saytında göstərilən 8-ci böyük ticarət mərkəzidir. Otellər şəbəkələri, banklar şəbəkələri dünyanın harasında var? Dünyanın harasında var ki, bir ölkənin prezidenti öz ailəsinə məxsus olan bu qədər sərvətlərin açılışında gedib iştirak eləsin və onun ölkəsində insanlar 345 manat minimum əmək haqqına möhtac olsunlar. Onun ölkəsində ki, 3 milyona qədər insanın daimi işi olmasın. O ölkədə ki, milyonlarla insan vətəni tərk eləyib çörək qazana bilmədikləri üçün. Ona görə də baxın, belə bir çox iyrənc bir təbəqələşmə hökm sürür Azərbaycanda. Və bu təbəqələşmənin kökündə Azərbaycanda hakimiyyətin zəbt edilməsi durur. Rəqabət imkanı olsaydı, azadlıqlar olsaydı, bunların heç biri Azərbaycanda yaşanmazdı. Amma indi Azərbaycan sanki işğal olunmuş bir ərazidir. İstədikləri qaydanı tətbiq edirlər və çox təəssüf ki, xalqımızın da, mən bunu ərşinə sevərək deyirəm, heç kim buna görə inciməsin, xalqımızın da bütün baş verənlərə reaksiyası adekvat deyil. Hətta mən sizə bir sirr açmaq istəyirəm. Deməli, hörmətli Qənimət bəylə bizim aramızda olan söhbətin bir hissəsini sizə demək istəyirəm ki, biləsiniz vəziyyəti və mən bunu həm də bunu ona görə deyirəm ki, şikayətlənim sizə, sizdən sizə şikayətlənim. Mən Qənimət bəyə deyirəm ki, necə olur sən hər dəfə sualları tərtib eləyəndə əvvəl başlayırsan bu Rusiya-Ukrayna savaşından ya Azərbaycan-Ermənistan münaqişəsindən, hansısa beynəlxalq mövzudan, sonra gəlib çıxırsan sosial mövzulara, özümüzə aid olanlara. Deyir ki, Əli bəy, istəyirəm ki, insan haqları ilə bağlı, sosial məsələlərlə bağlı danışığınıza çox adam baxsın. Onları dərhal mən qabağa salanda baxış az olur. Eşidirsiniz? Amma dünyanın problemlərindən danışanda biz, o cümlədən Rusiya ilə Ukraynanın problemlərindən danışanda daha çox tamaşaçı toplanır. Sonra sosial mövzulardan danışırıq ki, həmin o beynəlxalq problemlərin işığına toplaşmış cibi boş, süfrəsi boş mənim soydaşım özünün problemlərini də dinləsin. Əks təqdirdə çox təəssüf ki, bu qədər dəhşətli sosial problemlər yaşanan toplumda sosial mövzular aparıcı deyil. Əziz həmvətənlər, bilin bunu. Hər şey tələb təklifə bağlıdır. Əgər siz istəyirsinizsə, sizin sosial problemləriniz gündəmdə olsun, hamı bu barədə danışsın, mənə heç, mən istənilən halda bu barədə danışacağım. Çünki bu mənim mənəvi borcumdur. Amma danışanlar, yazanlar, blogerlər, jurnalistlər, hər kəs indiki zamanda istəyir ki, tamaşaçının ehtiyacı olan söhbətləri eləsin. Yəni, tamaşaçı müəyyən mənada izləyici diktə eləyir mövzuları. Siz sosial mövzularınıza həssas olun. Siz hüquqlarınızdan söhbət gedəndə, siyasi məhbuslardan söhbət gedəndə kanalları çevirməyin. Siz haqsızlıqdan, ədalətsizlikdən, konstitusion hüquqlarının pozulmasından söhbət gedəndə o kanalları çevirməyin. Siz, əlbəttə ki, başa düşürəm, buna görə qınamıram mən sizi. Onu da yüksək qiymətləndirirəm ki, fərqindəsiniz ki, əslində Azərbaycanın da problemlərinin həlli Rusiya-Ukrayna savaşında olacaq. Ona görə ora çox diqqətlə baxırsınız. Amma ona baxmayın demirəm. Mən də bu barədə danışıram, istəmirəm sizə yanlış informasiyalar versinlər, manipulyasiya eləsinlər xəbərlər. Ona görə bu barədə mən də məmnuniyyətlə sualları ətraflı cavablandırıram. Və siz də yaxşı eləyib bunu diqqətdə saxlayırsınız. Amma lütfən özümüzə də diqqət. Öz sosial problemlərimizə, siyasi problemlərimizə, gələcəyimizlə bağlı söhbətlərə maksimum diqqət olmalıdır. Və bunu siz eləsəz, siz sifariş vermiş olsanız ki, mənə sosial mövzumdan danış, mənə hüquqsuzluğumdan danış, mənə zindanda olan 300 siyasi məhbusun həyatından danış, başqaları da bu barədə danışar. İndi baxın, görün nə qədər adam danışır bu barədə. Çünki bir tərəfdən hökumətin qorxusu imkan vermir bu mövzuları danışmağa, o bir tərəfdən də sizdən də sifariş gəlmir. Çox da baxımlı, reytingli söhbətlər deyil bu söhbətlər, çox təəssüf ki, bax bunu
öz aramızda biz danışdıq, mən sizə bu şikayətimi çatdırdım, o ümidlə ki, siz bunu nəzərə alasınız. Harada insan haqlarından söhbət gedir, orada siz olmalısınız. Harada sosial mövzulardan söhbət gedir, ona sahib çıxın, paylaşın, bəyənin. Başqalarını da cəlb edin ki, burada bizim dərdimizdən danışılır. Ona görə də bunların hamısını durdurmağın tək yolu taleyimizə sahib çıxmaqdır.